Turana kılıcdan daha keskin, ulu güdret, medeniyet, medeniyet, medeniyet dedi Böyük Cavid Efendimiz. Bəli, medeniyet bir xalqın, bir dövlətin əslində strateji obyektidir. Bütün əlaqədar dövlət strukturları hamısı medeniyetin içində formalaşmalıdır. Ama herkes öz sahəsində. Bu mənada medeniyet büyük bir xalq, dövlət, tarix, dövlətçilik, ənənə, medeniyet her şey deməkdir. Bizden evvel büyük güzel sənətkarlar, ziyalı kişiler olublar, milli ruhlu vətənpərvər kişiler. Onlar çok garibə reseptler veriblər, diagnozlar koyublar. Mesela filankəs sənəti özündə yox, özün sənətində seçir. Özün sənətdə seçen adamlar bizə tarix ola bilməyiblər. Ama sənəti ideal edib, ona xidmət edənlər tarix olublar. Bu mənada sənət her şey deməkdir. Yaxşı aktör olmaq, sözsüz ki, ilahi istedad lazım ilk növbədə. Ama istedadlı naxışlı insanlar həm də böyük cinayetkardırlar. Eğer Allah'ın onlara bəxş elədiyi o müqəddəs dəyəri, o istedadı onlar zəhmətlə kamilləşdirmirlərsə, inkişaf elətdirmirlərsə, onu ümumi xalq, ümumi tarix için böyük bir sərbətə çevirə bilmirlərsə, onlar günahkardırlar. Və bu mənada aktör sənətimə için çok əzəmətli bir sahədir. Əsl inqilab mədəni inqilabdır. Qoy bir Gəray bəyə cəhənnəmə vasilə eləyək, bu peykanda bir vır çatlasını qopardacağım. Gəray bəyin evinə eləyəcəm teatr. Mənim için üç müqəddəs dəyər, birincisi vətəndir, ikincisi xalqdır, üçüncü müstəqil dövlətimiz. Və bunların içində sözsüz ki, istinad edəcəyimiz üç şəxsiyyətimiz var. Mirzə Cəlil, Üzeyir bəy, Mirzə Ələkbər Sabir. Mən biraz naxışlı adam olmuşam. Və çox qəribədir, mənim nəslimdə sufilik, dərvişlik var. Yəni bizim Şirvanda bizi dərviş evlatları güzdan elə. Və belə bir obraz mənə Nəsimi filmində qismət oldu. Amma qəribədir ki, Yeddi Oğul İstərəm filmində de demək olar ki, həmin əsərin davamı oldu. Orada inqilabdan, qırğından, müharibədən söhbət gedir, nə bilin, çevrilişdən söhbət gedir. Amma mən mədəniyyət davası eləyirəm. Mədəni inqilab insanların içində, ruhunda, məişətində, əxlaqında, mənəviyyətində olmalıdır.